Muradın bank hesabında 4522 manat 8 qəpi pul var idi. O hesaba 875 manat 50 qəpi pul əlavə etdi. Sonra isə 300 manat nağd pul götürdü. Muradın bank hesabında nə qədər pul qaldı? Umumi hesaba pul əlavə elətdikdə, bank hesabında pulu əlavə eləyiriksə, deməli bank hesabımızdakı olan məbləğ əlavə elədiyimiz məbləğə kimi artır. Deməli, 4522 manat 8 qəpik + 875 manat 50 qəpik. Vergüllərin yerini saxlayıram. 1-ci qəpikləri topluyuruq. 8 + 0 = 8. Başqa rənglə yazım, daha aydın görünsün. 8 + 0 = 8. 0 + 5 = 5. Bu bizim qəpik hissəmiz. Nüftənin yerini müəllənləşdirdik. Keçdik tam hissə. 2^5 = 32. 2^7 = 128. 8^5 = 32768. 3 yazırıq bir yadda. 4-ün düzlərinə 1 gələndə elədi 5. Deməli, əlavə bank hesabına pul 30 dırandandan sonra 5397 manat 58 qəpik Muradın bank hesabında pul oldu. Sonra Murad bu pullardan 300-ün nəqd götürdüm. Deməli bu məbləğdən 300 manat 00 qəpi çıxırıq. 00 qəpi onu göstərir ki, yəni qəpiiklərimiz yoxdur, 0-dır qəpiimiz. İndi 8-dən 0 çıxırıq, nə alınacaq? Yenə də rəngi dəyişim, tam aydın olsun bizə. Cavabımızı başqa rəngdə yazaq. Alanda 8. 5-dən 0 çıxanda 5. Nöqtə yenə də olduğu kimi qalır. 7-dən -0 7, 9-dan -0 9, 3-dən -3 0, 5-dən də heç nə qalır 5. Deməli Muradın bank hesabında 5097 manat 58 qəpiy pul qaldı.